Hər vaxtınız xeyir olsun əziz və hörmətli izləyicilər. Hər birinizi salamlayıram. Sabahınızın gözəl olsun. Sabahınız xeyirli, bərəkətli olsun. Əziz dostlar, dəyərli qardaşlar, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz sizlərin maddi dəstəyi ilə tikilən 21-ci evdədir. Manyaxalanın evindədir. Burada gedən işləri inşallah çəkib sizlərə göstərəcəyik. Sabahınız xeyir olsun. Gününüz uğurlu olsun inşallah. Mehmandır da sənin adın. Mahir. Mahir, sənə verənə şükür, Allah səni var eləsin. Necəsən? Evdə, eşikdə, yoldaşın necədir? Valla yoldaşım deyiləsdir. Allah özü şəfa versin inşallah. Sabahınız xeyir, gün necəsiniz? Nə var, nə yox? Keyfiniz, əhvalınız? Şükür, Allah razı olsun. Aydın oldu, 57 manat. Mahir qardaşımız, ağa inşaatdan material getirirsen, gedə zəmbir getir, maşında balaca paket var, onu getir. Deməli, əziz dostlar, bugün qalarımızın naharı müqamil qardaşımız 1000 rubl göndərmişdi hesabımıza. Ergin usta səhər-səhər xahiş elədi ki, Yerşən qardaş, bir nə olar, yemək yemək istəmirik. Bir irlon kalpası alarsan, mən də müqamil qardaşın göndərdiyi 1000 rublan, yəni 17 manatla bir lon kalpasa və şirniyyat almışam 1 kiloqram. Sağ ol, Allah köməyiniz olsun. Allah yollayanın canını sağ edəsin, cibin doğru edəsin. Sabah Allahın izni ilə sizə qəşək Ergin noxudlu bozbaş. Həm sabah mən gətirəcəm. Sən gətirəsən. Bax burada bir şairi. Həqiqətən burada bir şairə təb gəlir, amma təb başqa təbdir. Başqa təbdir. Qoy gəlin. Ola bilər ki bu çəkilişə şəhanə, mətanət, ramilə, nuranə baxmaz. Ola bilər. Bəri başdan tənqid etmək günah olar. Amma baxırsa bu günləri paylaşın. Mən pisəm. Erşən Mustafa'ya pisdir. Bəli, təsdiqləyirəm. Mən pis olmuşam, pis adamam. Mətanət, şəhanə, nuranə, misal ramilə, misal deyirəm, ha pisəm. Siz elə yaxşı olmanızı bax sabahlarım sübut eləyin. Ki bəli, əziz böyük ailəmiz, biz yaxşıyıq, həqiqətən də biz yaxşıyıq, amma pis Erşəndir, Erşən bizi sizə pis qələmə verib. Qoy elə mən pis olum, amma siz yaxşı olun. Bax, sabahlarım, görək, bax, Kösəri kəndində 4 dənə aliyyə ev tikmişik. Görək, bunlardan hansı zəng edib bizə bildirəcək ki, sabahlarım, manyaxalan ustaların yeməyini biz pişirib gətirək. Bax, bir daha deyirəm, yaxşı olmanızı sübut eləyin. Qoy elə xalq, millət görsün ki, bəli, pis həqiqətən də Erşən imiş, bunlar yaxşıymış. Çəkiliş də çəkilməyinə ehtiyac yoxdur. Elə pişirin, gətirin səhər-səhər, gün orta saat 11-ə qədər. Elə bura verin, gedin. Bir dənə manyaxala mua desin ki, mətanət pişirib gətirir, və yaxud şəhanə pişirib gətirir, və yaxud nuranə və ramilə. Onda tamaşaçılara deyəcək ki, bəli, həqiqətən, bu qızlar çox gözəl qızlardır, çox gözəl insanlardır, amma Erşən bunları incidib, Erşən bunları xətirlərinə, qəflərinə dəyibdir. Ev yox, tək ki, qoy mən pis olum, amma manyaxalanın 10 manat köməyi olsun. Necə məsləhətdir? Necə ki, bunu sevinç bu addımı atdı, çünki elə sevincə layiq bir addımdır. Hər şey kənardan izlənilir, əziz dostlar. Hər şey görürüm. Böyük ailəmiz, siz çox şeyi bizim üzümüzə vırmırsınız, çox şeyi demirsiniz. Valla deyiləsi olası olsa o qədər bizim burada. Biz, yəni biri sizdə kimik? Biz ikinci tərəf. Yəni bu yardım görülənlər və başda kanal rəhbəri Erşən Mustafayev olmaqla. Yəni biz özümüzü, yəni mən özümü sudan duru bilmirəm. Mənim də o qədər nöqsanlarım var, olur, çəkiliş zamanı. Demirsiniz, sağ olun, demirsiniz ki, əlimiz soymasın, ruhdan düşməyək, deyirsiniz ki, eybi yox. Balaca nöqsandır, olsa da olar, tək ki, insanların köməyində olsun. Bunun hər birini başa düşürük. Amma həqiqətən siz, hörmətli izləyicilər, 74 min izləyicimiz. Yəni ki, sizin gözünüzdə heç nə qaçmır. İstər yaxşı hərəkət, istər pis hərəkət. Şükür, burada kimsə namussuzluq etmir. Əstağfurullah. Amma hər şeyi layiqincə qiymətləndirməyi bacaran insanlarsınız. Onun üçün deyirəm ki, yəni siz hər şeyə gözəl qiymət verirsiniz. Allahın izniylə. Yəqin ki, bugün bu sevincin, bax, bu hərəkəti, yəni ev tikdiklərimizin içərisində ən kiçiyidir, yaşca. Amma ilk addımı sevinc atdı. İlk addımı sevinc atdı. Allah canını sağ eləsin. Elə son beşiyimizdir. İlk işi də bu etdi. Bu olmalıydı. Bu olmalıydı. Üzr istəyirəm. Bu olmalı idi. Bu indi yox. Buna Elgün evindən pişirib gətirməməli idi. Əziz
ev tikdiyimiz aileler. Yine şükür her birimizin rahat mətbəği de var, her birimizin evi de var. Yine bunu bizden pişib gəlib deyən ben bunu belə demirəm ki biz maşallah yaxşıyıq, o cəhətdən yox. Yani bizim istər istənməz heç bir çəkilişsiz də yeri gələndə o yeməyə pişməyə necə deyirlər edirik. Adi bir lobya olsun, adi bir kartof pürəsi olsun, vallahi billahi burada bal kimi yeyilər. Yani 3 manat xərci var idi burada 3 dənə ustanın yeməyi. Misal kartof pürəsini şey, pişirərdiniz, deyərdiniz ki gedəndə bizdən get, bizdən gedərdin ustalarımıza, bizdən olardı bugünkü nahar. İnanıram ki bax bunu tənqid kimi demirəm, ola bilər, yenə deyirəm, ola bilər ev tikdiyimiz ailələrin heç bəlkə də çoxu çəkilişləri izləmir, xəbərdar deyirlər. Ona görə də heç kimi tənqid eləmirəm ya da qınamıram. Amma əgər baxıbdılarsa yəqin ki bu günlərim paylaşım olacaq. Yəni ev tikilənlərə çatdırılacaq ki bugünkü videoya bax orada Elşən adınızı çəkibdi. Tək ki bax tək ki sabahlarım biz bu çəkilişdə deyək ki hörmətli izləyicilər sağ olsunlar. Həqiqətən sağ olsun Şəhanə xanım, sağ olsun Mətanət xanım, sağ olsun Nuranə xanım, sağ olsun misal Ramilə xanım. Biz də istəyirik ki o sağ ol sözünü ürəklə deyək. Yenə deyirəm küsülüyük, misal danışmırıq, getmirik, gəlmirik. Bu öz yerində. Yəni böyük ailəni ki sizə bir pisliyi keçməyib ki qoy deyək ki manyaxala mənim bir pisliyim keçib, kimisə qəlbinə dəymişəm, kimisə yersiz yerə tənqid eləmişəm. Amma böyük ailə olaraq sizləri həyat verib, sizlərə qol qanat verib, sizləri ucaldıb, sizləri zülmətdən xilas edən bir proyektdir bu. Burada hər bir şey, hər bir gözəl iş, bax o oğulların, o qızların, bu layihəni 5 ildir ayaqda saxlayan insanların adınadır. Çünki Azərbaycan bilir ki, belə bir proyekt var, o proyektdə çox gözəl insanlar var. Rəhbər biz olaraq deyilmir. Biz burada necə deyirlər, bir xidmətçiyik. Amma bu proyekti, bu layihəni ayaqda saxlayan, bu layihəni maddiyyətlə ayaqda durduran, bu layihəni gözəl xeyirxah sözlərlə, marifləndirici sözlərlə ayaqda saxlayan insanlarımız var. Yəni bu layihə onların adınadır. Onlar da istəyər ki, onlara adına olan bir layihədə gözəl nümunəvi əməllər, hərəkətlər olsun. İnşallah bunu gözləyirik. Çünki bizlərə yaraşan budur. İnşallah. Buyur Ergün usta. Mən bir müraciət edəcəm Erişi. Amma elə eləyəcəm ki, nə şiş yanacaq, nə cavab. İndi, telefon kimdədirsə onu nə olar? Sən gedə bilərsən də usta, sən... Elə o ustaya görə demək istəyirəm bir kəlmə. Eriş, insanlar var ki, məsəl üçün, görsən Qazi Natiqin evi tikiləndə insan var ki, eriş, ona yardım eləmirdi, başqasını eləyirdi. Adam var, ev tikintisinə yardım eləmir, amma birinin çörəyə olmayan kimi naxadı ona görsən nətər təbii ki, təbii ki. Ona görə demək istəyirəm ki, elə bir izləyicilərimiz fikirləşməsin ki, bu boyda boşdan, xərçdən kiməsə görə müraciət edirik. Bu kişinin yoldaşı xəstədir, ağır da xəstədir. İnsan var ki, ev tikintisinə yardım eləmir, xəstəyə çox yardım eləyir. Çox düz, mən səndən kəllir ağzı. Bunun bir yaş, 7 aylıq bir qızı var. Badan fəhlədir, gün 12 maat işləyir. Bunun vəziyyəti, evində vəziyyəti çox pisdir. Bir 3-4 dəfə madəyə mən də gəl sağa demişəm, burası sən də üzün kəsir, cəmaata deyə bilmirsən. Xəstələrə kim kömək eləmək istəyirsə, kimin elə bir şey əlindən nə gəlirsə bu kişiyə kömək lazımdır. Yaxşı, biz... Davasına, dərmanına. Yəni, məcbur da ola kimsə elə bir şey eləsin. Kimin ürəyindən keçirsə, xəstəyə yardım eləyənlər, evi tikintiyə eləmir, produkt eləyir. Xəstəyə eləyir, dava dərmanı eləyir. Xəstəsi olan adamlar başa düşür nə deyirəm. Çox düz. Allahın da olsun, mən elə olub ki, gedib sələm götür getmişəm. Həkim aparmışam. Bunun vəziyyəti çox ağırdır. Kimin nəyə gün satırsa, nə imkansızsa bunun davasına, dərmanına kömək lazımdır. Aydın oldu. Aydın oldu. Deməli, mehman. Mahir. Üzr istəyirəm, qadasını alım. Ergün, elə bir yerdə. Hava vaxtı edək, bir yerdə gedək. Gerehmanın yoldaşını çəkək. Həqiqəti göstərək. Bəli. Problem yoxdur. Sən çox düz deyirsən. Görsən artıq layihəmizin. Mənim evimdə xəstə var, mən başa düşürəm. Yəni o məsələni. Ona görə yəni bu kişinin vəziyyətini mən bilirəm. Dəniz də maddədir ki, bunun evində xəstəsinin ağırdır. Aydın oldu. Aydın oldu. Bugün bax vəziyyət pislik, qaynatası gəlib oturub yanında, bu gəlib adam gəlib fəhlər yeyir burada. Aydın oldu. Yəni onu demək istəyirəm ki, artıq layihəmizin bütün qaydalarını tam öyrənmisən. Çox düz vurğuladı Ergün ustamız. Mən həmişə deyirəm, 5 ildir deyirəm. Birdən mənə irad bildirirlər tamaşaçılarımızdan ki, bir işi qurtarmamış keçirsəm digər işə.
Gedə bilərsən qadasınam, sən get. Tamam. Sən get. Sən get qadam. Hə, birdən tənqid olunuruq ki, bir işi tutar, misal üçün gücü ver maniyyə xalanın evinə, gücü ver Nihadın evinə. O xəstə gözləyir. Tələsmə, xahiş edirəm bir gün. Mən gəlin bir çay da içək. Hə, mən əziz dostlar, bilirəm ki, izləyici bizi istəyib deyir. Amma bu layihənin başında olduğum üçün, 5 ildir bu layihədə olduğum üçün mən bilirəm ki, bizim yardım edənlərimiz müxtəlif kateqoriya insanlardır. Yəni ki, onların içərisində belə deyək də qrup-qrup insanlar var. Elgün dediyi kimi xəstələrə yardım edənlər var. Kasıb, imkansız az təminatlılara dolanışıq üçün, ərzaq üçün yardım edənlər var. Evin tikintisinə yardım edənlər var və ev tikili qurtarıb evin içərisinə böyük məbləğdə hədiyyə alanlarımız var. İndi biz ona görə də hörmətli izləyicilər bu yardım edənlərimizi özümüzdən heç bir zaman uzaq salmamaq üçün biz öz işimizi hər bir zaman paralel olaraq görməliyik. Evlər də tikilməlidir, xəstələrimiz də çəkilib, onlara kömək edilməlidir və ərzağı olmayan insanlar ki var, necə ki axşam biz bunu çəkdik Aynurə xanımın ailəsini. Bax, baxın, əziz dostlar, 2 gün bundan qabaq canlı yayımda nə dedim sizə? Dedim, artıq deyəsən mən sizi yordum. 10 gün canlı yayım açmayacağım. Amma görsünüz əziz dostlar, biz özümüz özümüzü aldadırıq. Yəni Elşən Mustafayev özü özünü aldadır. Çünki yardım edənlərimiz yenə həmənki imkandadır, həmənki puldadır. Allah həmişə bol eləsin. Heç kimin rüzisi azalmayıb. Bir Allah yolundakı kimsə yardım edirsə, heç vaxt onun pulu azalmaz. Amma insanlarımız, misal üçün, Maniyyə Aliya evinə 10 dəfə yardım edən insan deyir, artıq bəsdir, mən də 10 dəfə yardım etdim. Növbəti çəkiliş gəlsin. Amma biz dünənlərimiz getdik, Aynurə xanımın ailəsini çəkdik. Hələ ki, əziz dostlar, 500 manata yaxın yardım gəlib, hələ ki. WhatsApp-da dayanmır, yardımlar da gəlir. Yəni, dediyim odur ki, demək istədiyim odur ki, çatdırmaq istədiyim də odur ki, yəni fərqli-fərqli çəkilişlər olmalıdır. Bu 300 yardım edən insan 300-ü də Maniyyəxaliyə ya Nihada ya Sakidə yardım etmir. Bunu gəlin açıq etiraf edəyim və bunu qəbul edəyim. Ki, yəni bu məcburən deyil. Baxın, axşam bizə zəng edən insanların, əziz dostlar, zəng edib yardım edənlərin bəlkə də sonuncu səfər haçan yardım etdikləri ağlıma gəlmir. Niyə? Çünki onlar ümumiyyətlə ev tikintisinə yardım eləmir. Düzdür, ev vacibdir, savabdır. Amma insanlar özləri bu qərarı verir ki, mən xəstələrə yardım edəcəm, mən aclara, imkansızlara yardım edəcəm. Ona görə də biz kənar işlər çəkəndə, misal üçün, axşam bəlkə də bizim çəkilişimizə tamaşaçılarımızdan kimlərsə narazıdır ki, yenə iş içinə iş qatdı. Bax, o demək deyir ki, biz işin içinə iş qatdıq. Maniyyəxaliyə yardım edən onsuz da edəcək gecikəcək. Amma Aynurə xanım kimi ailələrə yardım etmək istəyənlər var, artıq tükənirlər ki, deməli, artıq bu layihədə ancaq ev tikiləcək. Və bunu fikirləşib, əzizdur, layihəni tərk etmək qorxusu var. O yüzdən bizi başa düşün və bu barədə tənqid etməyin ki, çəkməyin. İnşallah günün ikinci yarısı, əziz dostlar. Günün ikinci yarısı. Aynurə xanıma ərzaq pul aparıb verəcəm. Deməli, müqamil qardaşımız var olsun. Hər gün kalpasadır, şirniyyatdır. İnşallah çörək edin alma. Burada varımızdır. Allah bol eləsin. Sabahlarım Allah qoysa sabahlarım. Əgər Köçəri kəndindən, 4 ailədən, söhbət 4 ailədən gedir, əziz dostlar. Sabah sakit gətirəcək. Sabah sakit gətirəcək. Tələsməyin, bax, yenə deyirəm, bax, bu adlarını çəkdiyim ailələr. Hansınız belə bir yemək pişirmək istəsəniz, əlaqə saxlama. Mənlə danışmayanlar, el günlə əlaqə saxlayın, sakitlə əlaqə saxlayın. Yəni, bəri başdan... Qardaş, danışmaq lazımdır, xəbərdar qapı açıqdır. Yox, da deyirəm, yəni, gəlsə qəbul edirik. Sabah indi sevmiş də pişirər, məsələ, şəhanə də pişirər, mətanət də pişirər, eyni anda olmaz, növbə ilə. Əlaqə saxlayın, yəni bizlə saxlamasanız da olar. Elə sadəcə olaraq Maniyyə xala ilə, nədir budur buradır? Öyrən, sabahın yeməyi var, bax, sabahın yeməyi var. Bir suyun, ta bir suyun və ondan başqa gün. İndi balansımızda 50 manatımız var. Mir Həsən balamızın atası yollayıbdır, hər gün, deməli, yemək pulu. İnşallah, əgər sabah, indi sakit, bir suyun yemək kim tərəfdən gəlməsə, gəşək sizə noxudlu bozbaş.
Elə evdən deyiblər ki, gözəl bir nohudlu bozbaş 2 sutka, yəni 2 sutka 50 manatlıq ət alacaq, 50 manatlıq ət, yəni 3 kilo ət alacaq misal üçün də. Yerdə qalanda suyudur, sokudur, sonra bastı. 2 sutka qəşəyə sizə burada bir gün nohudlu bozbaş, bir gündə nə bilim, aş istəsəniz, aş, dolma istəsəniz, kələm tənək. Yox, kələm əyni dostum. Sizdə qəşəyə ciyar pişirirlər. Ciyar alarsan biraz ucuz başa gəlir. Ciyar almaq dəyəndə ciyar sabah olacaq. Sabah sizdə qəşəng. Sabahlarım heyvan kəsəcəyik. Yaxşı. Yeməkdən çox danışmayaq, biraz da işləməkdən danışaq. Siz çayınız için. Durmayın. Siz 10 manatın evinə gəldik. Hə? 10 manatın evinə gəldik. Kim tərəfdən? Hə, 10 manat deyilə bax bu dəqiqə Nihadın evinə gəlib, əziz dostlar. Oşa gəldi bizə salam elədi. Kim? Nihad necə oldu? Çölə getdi. Hə, Nihadı qınama. Nihad biraz. Hə, deməli, salam, 10 manat Nihadın evinə yazarsan zəhmət olmasa adım Allah verdidir. Salam, salam, Allah verdi qardaş, salam, çox sağ ol, var ol, Allah razı olsun, Allah əvəzin versin. Hə, 10 manat Allah verdi qardaşımız. 10 manat Allah verdi qardaş, yolladı Nihadın evinə. Hörmətli izləyicilər, gələn yardımlarımız var, onları ikinci çəkilişdə səsləndirəcəm. Üstünüzə sağlıq, hüzür yerinə gedirəm. Kəndimizdə hüzür yeri var, ora gedəcəm. İkinci çəkilişimiz uzun olacaq, manyaqla. Sabahınız xeyir, Allah sizi var eləsin. Sabahınız xeyir, sağ ol. Gələn ayaqlarımız var olsun, xoş gəldiniz. Təşəkkür edirəm. Ayda xala, sən necəsən? Allah səni qorusun. Deməli, yadımdakən, əziz dostlar, yadımdakən iki elanı nəzərinizə çatdırım. Bir elanımız odur ki, bir neçə gün bundan qabaq tanıdığımız qonşu kəndlərdə yaşayan, kəndlərin birində yaşayan tanıdığımız bir kasıb baba oğlu avtomobil qəzası keçirdi. Yəni avtomobillə gecə piyadanı vurub. Yəni günah Allah rəhmət eləsin piyadada olub. Çünki yaşayış məntəqəsindən kənar gecə yolun ortasında qaranlıq yerdə olub. Qismət Allah rəhmət eləsin. İndi bilirsiniz, yəni qəzanı törədən şəxs tərəfindən mərhumun bütün xərcləri, yəni ehsanıdır, onun qəbridir, o götürür. Oğlan da yəni kasıb bir oğlandır. Yəni bir gözünü tikənəcəyə bir maşını vardı, o da qəza nəticəsində iştirafın oydadır, yəni sıradan çıxıbdır. İndi Allaha xatir bizə zəng eləmişdilər kəndlərin axundu. Yəni həmən kəndin axundu ki, Allaha xatir hacılardan, Kərbəlayı qardaşlardan, yaxşı insanlardan bir dənə xahiş edəyin, qardaşa köməkli eləyəyin. Nə kömək olunsa, köməkdir. Yəni taksi şoförünün bugünkü günü 3 körpə uşağı evin altında açsız, özü isə yəni başı bu dəqiqə yasa qarışıb. Yəni vurduğu insanın şikayətçi deyirlər ki. Yox, şikayətçi deyirlər, həqiqətən də şikayətçi deyirlər. Yəni bildiriblər ki, bizim onlarla nə düşmənçiliyimiz olub. Heç bəlkə də yatsaq yuxumuza gəlməzdi ki, belə bir hadisə olar. Sağ olsun. Allah səbir versin mərhumun yaxınlarına. İnsan adamdılar, amma özləri dəhşət dərəcədə kasıbdır. Yəni mərhumun yaxınları dəhşət dərəcədə kasıbdılar. Yəni yoxdur da bu, yəni belədir əziz dostlar. Nə qədər kasıb olursan ol, bu qəzada, avtomobil qəzasında, yəni bu mərhumun qəbridir, ehsanıdır. Sağ olsunlar, yas sahibləri 7-ni qoymubdular. Yəni deyib 7-ni özümüz verəcəyik. Yəni 3-ü də. Amma insanlıq xatirinə əziz dostlar, bu avtomobil qəzası, yol qəzası elə bir şeydir ki, Allah heç birimizə göstərməsin. Heç kimə göstərməsin. Yəni bundan heç kim sığortalanmayıb. Düzdür, səhlənkarlıq nəticəsində, qudurqanlıq nəticəsində belə hadisələr olur. Misal, işgili gedib adam hadisə törədirsən, qudurqanlıq eləyib, gedib sürət həddini aşıb, kimisə bədbax eləyirsən. Bunlar var. Amma heç birimiz, heç o qudurqan da, o işgili insan da istəməz ki, gedib hadisə törətsin. Bəli, istisnalar var. Yəni, səhlənkarlıq nəticəsində qəza törədənlər var. Amma bizim, bax, adını çəkdiyimiz qardaşımız, and olsun Allaha, qızdan gəlindən aburlu insan. Heç bir zaman, yəni taksi şoförü olmuşuq, yoldaş olmuşuq,
heç bir zaman heç bir zaman nəsə bir artıq hərəkət olmayıb, yəni avtomobillə bağlı. Balasına, ancaq balası üçün səhərə qədər, səhərə kimi istəyən qada yatıb balasına 5 manat çörək pulu qazansın deyə əziyyət çəkən oğul olubdur. Nə hadisə də Allah göstərməsin. Nəyə gücümüz çatır, köməkli eləyin inşallah. Və bu videomuzun sonunda, hörmətli izləyicilər, bu videomuzun sonunda ev görəcəksiniz. Bizim xeyriyyəçi qardaşın evidir. Qardaş evi biz özümüz çəkib şahidi olmuşuq, görmüşük. Lüks şəraitdə tikib, yəni çox yüksək keyfiyyətlərlə, standartlara uyğun. Özü də gözəl bir yerdəki Ramanada plastik boru sexinin düz yanında birbaşa magistral yola çıxışı var. Yəni cəmisi 150 metrə gedirsəm, çıxırsam magistral yola. Asfalt, evin içərisinə qədər, darvazaya qədər asfaltdır. Həqiqətən möhtəşəm, gözəl bir evdir. Yəni 170 min manat qardaş özü o evin tikintisinə xərci çəkilib, çəkib. Qardaşın məqsədi evi satıb, o pulundan bir qismin imkansızlara, az təminatlı ailələrə yardım etməkdir. Xahiş edirəm ki, həmən videonu paylaşın maklerlərə və digər insanlara ki, görsünlər və ev satılsın, həm qardaşın işi düzəlsin, həm də qardaşın niyyəti yerinə yetsin. Elgin ustamız, bu günlərin burada nə işləyir? Bunlar nə deyirik, patlalarımız? Bunları deyib, əqrəb əvəzini işlədir, nə? Əqrəbimiz yoxdur ki, yox? Yox, əqrəb vurmuruq, şey deyir, kərpiş deyil, davranmaz sonra antını yerə, standart bunlar ilə, bəncə böyük kam olur bir şey. Kərpizə... Profil, qıranı... Hə, qıraq verdi vurmuşdur da. Hə, ofşu burada bir də. Söz deyirəm, mətbaxın açmağı vurulub. Hə, gözəl, gözəl. Mən onu bir dənə izləyəm. Ay maşallah, ay maşallah. Bəh, bəh, bəh. Böyle yaşıl açıq. Yivarın elində bakacağım, mancaqlısı olmaz. Gəl, buradan görürsün, nə buranı. Orada dirənən yerə bak, dirənən yeri çək. Bunu neylə üzərlər sanki sən? Sən onu dirənən yeri çək. Görürəm. Dirənəyib, indi gəl bunu aç. Görürəm, 2 santı yarım. Gəl bura. Hə, hər adamla usta dirənəyir. Küncü görürsən, oturub. Görsən o küncdə oturub. Ortada şəhərini görsən. Qada, malifon mən kəsib ora aparam mənə. Mən 40 sant oradan qoymuşam 40 da. Profillər 40-dandır. Başı bilənlər bilir. Çəksən burada profil açıqda qalır. Şunə bax əyilik budur. Bura mayaq qurulmalıdır. Bunu qurub düzəldəcəyik. Yox, mayaq bu sinə. Yox, yox, şpakovka qaydası. Ha, mayaqla. Ha, mayaqla qurub çıxardaq. Bu çünki əllə elə belə gəlir. Buradan quranda çöldən bir dənə profil olsa da elə belə dur. Hayır, görürüm də profilə nə etdik, artıq onu göstərəcək. 1 metr 30 sandır, elə bir dənə bundan baxaq elə belə. Bu rəqələ, hələ boydan boya qoymuruq da. Bir dənə bax, qardaşı. Görürsən, bunun aşağısı hara gedir. 1 metr 30 santiyə gedən profil. Yoxdur, bunun bu üçüncü, mən bunu harasın iş baxıq. Hava. Həmin. Maşallah olsun, çıxın. Çox dəqiq. Bax qadam, əlindən elə-belə var. Mələ, ustanın nömrəsini verə bilərsən bizə. Nömrəsi verə bilərsən. Sən də bu nömrəsi tap, iş verək də işləsin. Bu yəqin ki, indi bəlkə də nə bilmiyib. Pisləməyək də, burada nə var ki, əlindən gələn bu deyil ki, şimdə olur. Nə isim, hə? İndi o olan budur, burada nə bilmiyib, biz gəlmişik, bunu cəkməliyik. Yox da, indi heç nə, hər kəs... Bu üç gözü, yəni bunu bu dekorla çəkərsə bir şey deyəm, bunu hala çəksəm bunu izin yığıb yığışdım olmaz. Tamam, başını da mələm Ergün, Allah səni yormasın. Elektrik şəhətlərimi də çəkilir, hər şey gözəldir. Hə? Nə? Sıvanı elə bir mayaq qoymuyor. Elə qol gücünə işləyib. O elə bir şey bilmir, ancaq sıvamağı bilir. Hani ayda xala da deyir ki, Elgünü gətirmə. Elgünlə mən dolana bilmərəm. Görürsən, yenə Elgün. Yenə Elgünə... Küsülü. Bilirəm, küsülü olduğunuzu qəşək bilirəm. Qəşək bilirəm küsülü olduğunuzu. Gördüm, bəyənmədiyim usta, amma dedi, ürəyə yol verməli. Dedi ki, yox, profil qoyulur. Nə olsun küsürsən? Nəyəsə dalaşmışsınız? Yemək istəyir, usta? Dolanmurlar da lazım, zarafat olur. Deyingəndir, elə mi? O deyingən neyiz? Dəyişək. Qala görəm. Deyəm ki, mənim bir kimi lambırırımı söhətdən açıqmam vardı. Düz deyir, dənə düz deyir. Onu düz deyir. Düz deyimsən. Bu göz önünü işin. Neyinir? Arabada neyinir bu açıqmanı? Yaxşı bacı. Anlat olma. Hə, yürü bacı. Çok kötü. Ha? Hə, götürüm.
Ha, bak belansı. Dört tane çözü bağlamıyor mu? Ha. Bir de her şey problem değil. Köyne işliyor. Bu tez işliyor lan. Bilirim lan da köyne iş. Çok herza paran işliyor. Çünkü bunun bir tane atmet kalak yeri yok. Değil. Hayat Zabit yazıp buranı ne zulümle işledi, ne zulümle, ne zulümle. Zabit iki adamdı ki buranı işleyip bu vaziyete getirdi. Ay kadın alarım. İki adamdı ki bu birisinin de gündeme geldi. Keşif bir adam. Bakı, eşli sen beni. Keş ne yok, metre mi ne, metre mi abi? Bize de en azından bu ölçüye bak hey. Bakıyorum metre. Gelirem olsun üçüncü, yaşayana gösteririm ama. Kim verirsen kiri. Bak 4 santim yiyin demişim bu kişiler. Şimdi gel yapış üçüncü. Evet bunun buzolumu bu diye göre. 4 santim o kişi düz değil mi? Ha. 12 santim bu kişi yenir. O kişiden bu kişide ne kadar fark edin? 8 santim fark var. Allah sen sakla. Biz bunu Ahmet Kaya'dan götürmüşüz. Yahamız indi yenir. Ve ayda kalan, sen niye bunlara fikir vermemsen? Bu kişiden bak. Bizi öldürürler sizi. Bize dediler siz kimsiniz? Evvelden dedin ki biz ustaz böyleyiz, biz bariz atıyoruz. Biz anam satıyoruz. Dediler siz kimsiniz? Ha diyor siz kimsiniz, biz kimsiniz burada sözleştiniz. Biz özümüz bildiğin, ağa ayrı. Dene biz komşu değil, biz sahibi değil. Ustaz diyorlar, oradan biz bariz. Neçe şotakta var, onu kesip ben. Gel, ayda kalan, sen o ustalara... Gel, bağlayın kendilerine. Şuraya 800 lira attı bak. Tasavvur edin ki, dürenlerim tünürcünü bir tane kuma işlemiş. Aydındı, aydındı. 9 kıvadrak dürenlerim, saat 4'e kadar 9 kıvadrak alçıma varmışım. Bak diyorsan, ataların misalı, elə belə əbəs yerə demir ya ataların misalı. Ki, çörəyə ver çörəkçiyə. Birində üstəlik. Valla. Mən basmamədə şöyle vururum, gel güzel. Düzelirsin. Ben saçlıyım evinde o fotoğraf niye böyle olduğu için vardı? Ben dedim onu. Dedi ki kardeşim ben çölde kalmışım. Sen neyin alasın o mal benim de öp bir alır. Ben de dedim ki sen ben çölüp bağlayarım. Ne diyorsan dinle ne diyeyim. Ama şu burada ben onu yiyebilmedim. 12 sen bu 3'te bu 3'te fark var ya. Böyle bir iş götürürler. Hiç ne? Aziz dostlar, çekilişimizi başa çatdırırıq. Qeyd elədiyim kimi. Aynur Xarma. Ailəsinə 500 manata yaxın yardımlar gəlib. İkinci çəkilişimizdə qeyd edəcəm. Sinan bala da ürəkdi. Elşən əmsinə deməzdim dirəkdi, deyərdim dayaqdı. Dişlərində baş qaldırır, yavaş-yavaş baş qaldırır bu balaca pəhlivanım. Atasının ürəyidir, anasının köməyi bu balaca pəhlivan. Həqiqətən pəhlivansan, Allah səni qorusun. Eləş, tirlər qalaya burada qadanalım. Bu tirlərimi çıxmayacaq. Niyə? Hani ev geçti. İstiyaşka verir üstüne de kapı yapılacak. Hiç ne? Orada ne olur? Hiç ne? Avayda gelin bu çeşme yolu zulümlü. Yok burada zulümlü hiç ne yoktu Eliş. Materyallarını neyse stolucanın kılçına. Eliş 1, 2, 3, 4, 5 tanesi kadınım. 5 metre 50 dedi. Neyse istifadə olurlar da burada ne problem var bunu kesmeye. Var sende o Globix var o tahta kesen. Var abi. Ha? Hayır Gümbelli. Hay can. Bir iş. Özün bil. Ama lazımsız değil. Bir metri değil, bir metri. O problemdir. Bak ondan sonra oldu. Gel fonumuzu. Her şey yoktu o pol kesen Globix. Kardeşim başları kaldırdadır. Eğer gelecek kaldırın polu, teze gerek pol sökecek, pol burada pol işleyecek. Yaxşı, yaxşı. Yaxşı orada da, yaxşı orada da. Onu düzgün şeyleme olur. O heç bir şeye beş atamıyor. Bir metre dur. Bir metre cevap sonra şey. Yok dedim, heç de öyle iş. Ben deyim biraz materyalı heç de. Rast ki... Rast ki kola nesel problem yaradır, ne fark? Yerim dede. Göbülmen, o izleyicilerimize bir salam göndereyim. Hala sen salamını indi gözlersin, sen manca falan. Ha, bak. Sen hep bizden burada şaşırt çekin, hala sen indi salam göndersin. Deyirəm ki, bax, izləyicilərimizin Aidə ilə kimizdə, haydi bax, gəl bura yanıma. Amma sən canım, qadanın alın başına dönüm, sözü işlətmə. Hə? Bax, çəkilişdə demə, qadasını alın başına dönüm, elə qəşət, normalni duanı elə. Acıqlar tutur ki, bizə elə söz deməsin. Hə. Bizə deyir, qadanın alın, qurban onun sözü deməsinlər. Dua eləsinlər, Allahdan bizə dua istəsinlər, kömək istəsinlər.
Ben izleyicilerimize salam gönderdim. Hamısını salamlayıram. Allah her sabahlarını xeyre açsın. Her günlerini xeyir eləsin. Allah onların başından döydün. Allah onları qorusun. Allah onların balasını xoşbəxt eləsin. Özlərini xoşbəxt eləsin. Allah tala qazaşlarını çox eləsin. Amin. Allah onlardan razı olsun. Allah köməklərinə çatsın. Var olsunlar, sağ olsunlar. Bizə bax bu şirniyat göndərənlərin Allah canı müqamil sağ eləsin. Yemək göndərənlərin Allah canını sağ eləsin. Allah qazaşların bol eləsin. Allah başlarından töksün. Allah qorusun onların hamısını. Ay maşallah. Bugünkü duan and olsun Allah'a. Əsl Allah əvəzini versin. Min dəfə, milyon dəfə bu bizə göndərdiklərinin əvəzini versin. Bizə kömək eləsinlər, bu ev başa çatsın. İnşallah, manyaqa. Siz ondan narahat olmayın. Yardım eləsinlər bizə. Narahat olmayın, Ayda xalanın, Ayda xalanın panahtarı bu günlərin yenə atılacaqlar meydana. İnşallah. Deyir Ayda xala, atılmışam meydana, səs salıram burdan Azərbaycana. Salamlayıram. Bütün Azərbaycanda yaşayan insanların hamısını salamlayıram. Onlara salam göndərirəm. Sərhədli keçək də. Sağ eləsin, Allah var eləsin. Sərhədli keçək o yüzden qadanalara. Keçməyə sərhəddir. Dağıstandan keçək də Rusiya. Rusiyadakı. Hər yeri salamlayıram. Harada Azərbaycanlı var onun hamısına salam göndərirəm. Salamlayıram. Ayda xala kütləvi şəkildə hamını salamladı. Hamını salamlayıram. Harada Azərbaycanlı var onları salamlayır. Elə qoy. Harada Azərbaycanlı var, imkanı olanlar əskərlərimizi də salamlayıram. Sağ olsunlar, var olsunlar. Allah qorusun. Təşəkkür edirəm. Allah sizi qorusun. Sinan Balatan da yorulmayan əlin qolun var. Maşallah. Həqiqət elə üstünə seyir. Deyə o qumun hə, bilirəm, ona gətirəm. Qadanalarım Allah səni qorusun. Bax belə əziz dostlar. Gedirik biz də qadanımızı alım. Hüzurda iştirak edək. Hüzurumuz var büyüklərim. Üstünüzə sağlıq olsun. Saat qadanız alım. 2-də daha doğrusu ikinci çəkilişdə gedəcəyik əziz dostlar. Aynurə xanımın ailəsinə yardım aparacağıq. Dünən oradakı çəkiliş biraz tamaşaçılarımızda belə deyərdik. Əsəb yaradıb səbəb kimi arxa fon musiqinin biraz səsinin çox olması. Onu da əziz dostlar Sərdar müəllim Mingəçevir sakini Sərdar müəllim video bloger müstəqil jurnalist bizim 5 illə kanalımızı izləyir. Bu barədə dünən geniş məlumat verdim Sərdar müəllimə. Yəni musiqinin arxa fon musiqinin səsinin çox olması çəkilən çəkiliş telefon vasitəsilə çəkilmişdi. Yəni normalda kameraya çəkilən çəkilişin telefon çəkilişin fərqi böyükdür. Kamera səsi yəni rahat götürə bilir. Tutaq ki, bax, Ayda xala 3 metr aramız var. Ayda xalanın danışığını çox rahat şəkildə götürür. Amma telefonda bu demək olar ki, yarıba yarıdır. Yəni telefon zəifdir. O yüzden biz də arxa fona verdiyimiz musiqini yəni kamerada verdiyimiz misal üçün verməliyik. Kamerada veririk 7-8% ilə. Bu normal halda yəni az bir səslə melodiya ilə eşidilir. Amma kamerada telefonla çəkilən çəkilişdə bunu verməliyik yarı, yəni 4% da verəndə bərabərləşir. O yüzden biraz yanlışlıq olubdur. Rəyləri oxuduqca özüm də utandım. Xəcalət çəkdim. Amma çəkilişdə onu deyim ki, tələsik oldu. Yəni montaja getmədən oldu. Yəni kamera maşında yox idi. Telefonla etdik. Yəni belə şeylərə görə də üzrlü bilin. Biz istəyirik ki, hər zaman tamaşaçı bizi rahat dinləsin, səsimizi, çəkilişimizi, görüntünün hər birinin keyfiyyətli olması üçün əlimizdən gələni edirik. Çünki bizim gücümüz, bizim hər bir nailiyyətimiz siz tamaşaçıların zövqü ilədir, siz tamaşaçıların baxışındadır, gözündədir. Ona görə də belə şeylər olanda da narahat olur. İstəyirik ki, heç bir zaman olmaz. Hə, bizim qazanlarda mı bu? Biz almaz bizim qazanlar da qalıb maşında. Uy Allah. Uy Allah. Bütün şəhərə gedəcəyik biz. Mən boş göndərmək istəmirəm. Təsir qalmışam belə fikirləşəm. Uy ay da xala. Aman ya xala. Mən ölmək elə söz deyib mənim qalbimə. Yer qalı gərək boş verirsən. Yox. Allah sənə var eləsin. Yo, narın birini qır qoyun sizə. Onların birini qır qoyun. Narımız var zarafat illə. Sənin sağlığın bəsdir. Yox yox.
O birerine göğerti yırdım. Yaxşı dedim, varımızdı. Ayda hala, manya hala. Öyle söz deme sənə qurban olaram. Kalma. Özünüzə yaxşı baxın inşallah. Şimdi çəkilişdə görüşəcəyik. Allah razı olsun sizlərdən. Təşəkkür. Allah köməyinizə çatsın. Allah razı olsun bizə kömək eləyənlərin Allah başından düşsün. Allah razı olsun. Sağ olun, var olun. Sağ ol. Ay əlimdən nə gəlir? Halal zəhmətlə. Bəli. Bura ərzaqların yığdığın yerdir. Bəli. Göstərə bilərik tamaşaçılarımıza ki. Bəli. Görək. Qaymura xanımın əz dostlar, bura ərzaq. Bəli. Son ərzaqdır, yəni. Son olanlar. Təxminən 5 dəmlik çaydır, yarım kiloqram şəkər tozu, 200 qrama yaxın düyüdür və 100 qram makaron. Hər vaxtınız xeyir, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Mən sizləri Bakının Ramana qəsəbəsindən salamlayıram. Bugün burada sizə gözəl bir möhtəşəm, yüksək standartlarla tikilmiş bir həyətyanı sahədə tikilən evi inşallah göstərəcəm. Ramana qəsəbəsi plastik boru zavodunun düz yanında. Deməli, evimiz, əziz dostlar, ilk öncə darvazadan bağlı sizə məlumat verim. Putla işləyən çox yüksək keyfiyyətli bir qapıdır. Yəni ki, 7000 manata başa gəlibdir ev sahibi tərəfindən. Evimizin, hörmətli izləyicilər, dörd bir yanı video kamera ilə təsdiq olunubdur. Deməli, evimizin hələ yuxarısına qalxmazdan əvvəl evimizin sərsi ilə bağlı, yəni həyatla bağlı sizlərə məlumat verək. Gördüyünüz çox hündür bir qarajı, yəni alt yerkimdə istifadə edə bilərsiniz. Ev ümumilikdə qoşa daşla tikilib, hündürlük çox gözəldir. 3 metr yarım hündürlüyü var, təxminən 4 metrə yaxın. Bu evin deməli alt hissəsidir. Deməli, qaraj kimi də istifadə edə bilərsiniz avtomobillərinizin qarajı kimi və əlavə alt ev kimi də istifadə edə bilərsiniz. Aynalar, plastik aynalardır, qoşa, şüşə, super vəziyyətdə mebel rənginə uyğun yığılıbdır. Həyətimizdə gördüyünüz həyətimiz, ümumi sahəsi nə qədərdir ev həyətimizin? 2 sot yarım. Ümumi evimiz yəni 2 sot yarım. Həyətin sərisində, torpağın üzərində tikilibdir. Burada, hörmətli izləyicilər, yüksək keyfiyyətlə su və qaz xətləri çəkilib. Çox yüksək keyfiyyətlə, çox yüksək keyfiyyətlə evin çöl hissəsi sıvanıb. Bir dənə evin suyası qalıbdır. Yəni bu da sizlərin, müştərinin öz zövqünə uyğun. Hansı rəngi istərsəniz, o rəngi də vurarsınız. Aynalarımızın setkaları yüksək keyfiyyətlə, yəni içəri haşarat hər hansısa bir mirçək gitməsin deyə setka ilə bağlanıbdır. Bu ev pləkənimiz, yəni evimizə giriş pləkənimizin üstü gözəl bir formada karapuya alınıbdır. Keçirik evimizin içərisinə, evimizin içərisindən sizlərə gözəl görüntülər göstərəcəyik. Ev sahibi özü də bizə bu işdə birbaşa telefon vasitəsilə köməkli edir. Çünki bizim bilmədiyimiz məlumatları ev sahibi bildirir. Bəli, bura bizim evimizin koridorudur. Hörmətli izləyicilər, deməli kombi, atapleyna koridorda. Bura gidişdən sağ mətbəximizdir. Geniş bir mətbəxtdir, yüksək dizaynlə işlənmiş mətbəxtdir. Çox yüksək taban yığılıqdır adismanla və digər materiallarla. Lüstur da, yəni yoxdur ona görə ki, müştəri özü, yəni inşallah kimə sahib olacaqsa, öz zövqünə əsasən alıb qoya bilər. Burada soyuducu, paltaryon, maşın, moyka, qaz var. İndi onu bilmirəm, satışın içindədir, yox. Hə, bunlar götürəcəklər, məişət avadanlıqları götürüləcək. Deməli, keçirik əziz dostlar. Evimizi, deməli, bura qazanxanadır. 2 ədəd, deməli, kombini görürsünüz.
kombi və tümünikka. Yarış gündən, şaxtadan, soyuqdan tam zəmanətli bir yerdədir. Kombidir və tümünikka. Hər hansı bir külək mi, hər hansı bir yağış mı, qar mı, vırbusdur. Yəni, bu da uzun ömürlü olmasına gətirir, çıxardır. Yəni, buna baxıraq qoya bilərsiniz, istəsəniz. Yəni, bu sizdən asılıdır. Və keçirik, hörmətli izləyirlər, burada, yəni koridorumuzun başında sağda əlavə bir otaqdır, yəni ki, yataq otaqdır bura. Bəli, ax mərtəbə yataq otaqdır, neçədir? Dördün üçə yataq otaqdır balacalarımız üçün. İnşallah içərisində də o cümlədə İstirik sistemi, ataklinyası yerində. Buraya, hörmətli izləyirlər, hamam və ayaq yolu. Hamam, ayaq yolu yüksək keyfiyyətdə. Yüksək keyfiyyətdə hər şey hazır, yəni bu evdə hər şey hazırdır. Sadəcə yaşayış olan bir evdir. İndi sahibi bir neçə vaxtdır Moskvada, Rusiyada yaşayır, yəni hər şey hazır. Hər şey hazır. Gəl, sadəcə olaraq yaşa. Gördüyünüz kimi, ayaq yolunu, hər bir su sistemi işləyir. Hamamımızın, gördüyünüz kimi, hamamımızın hər bir su sistemi öz qaydasında hamam ayaq yolu saz vəziyyətdə, yəni işlək vəziyyətdədir. Əlavə sizin heç nəyə ehtiyacınız qalmır ki, nəsə, ya bura usta gətirəsin, nə də dəyişiklik eləyəsiniz. Qalxırıq yuxarı, hörmətli izləyirlər. Gördüyünüz tamam, yəni pirəkən super şəkildə yığılıbdır. Həqiqətən... Qardaş, bu deyil, pirəkənin bütün pillələrin hamısı sinəliyə. Bunu bilənlər bilir ki, hamısı bişmiş fıstıqdandır. Yəni, bişmiş fıstıq çox bağlı bir şeydir. Bəli, ev sahibi özü bildirir ki, pləkənin hamısı, bütün pillələr bişmiş fıstıqla hazırlanır. Yəni, özünüz də bilirsiniz ki, bişmiş fıstığın qiyməti nə qədər bahadır. Bəli, super şəkildə, həqiqətən super şəkildə əksən qardaşa bu gözəllikdə, bu keyfiyyətdə mənzil tikmisiniz. Həqiqətən kim alsa, 1000 dəfə halal olsun, əksən bir mənzilə sahib olacaqsınız. Deməli, hörmətli izləyicilər, burada gördüyünüz otaqdır, yataq otaqdır. Bu da onun gözəl dizaynlə yığılmış pataloğudur. 3-4-ə yataq otaqdır. Pərdəsinə qədər var. Yəni, pəncərə, ayna öz qaydasında heç bir problemi yoxdur. Keçirik digər otaqlara və sizlərə ikinci mərtəbədə olan hamam və ayaq yoluna bağlı məlumat verirəm. Eynən gördüyünüz tam 100% şəraitdir hamam ayaq yolu. Deməli, hamamımızın bir dənə lambinini qoyuqdur. O da çox güman ki, o da asma taban. Yəqin ki, alıcı alan insan öz istəyədiyi şəkildə ora bir öz zövqünə uyğun taban, asma taban qoya bilərsiniz. Bəli, yuxarıdakı hamam ayaq yolu... Aşağıda yuxarıda santər qovşağı, bir də koridorun üstü poldu. Bəli, deməli, aşağı yuxarı hamamımızı və koridorumuz isti polla təsdis olunubdur. Çox gözəl. Bir də qardaş, bütün polun hamısı pol. Birinci mərtəbə tikilib, bir yerdən 1-20 santı, 1 metr 20 santı qalxandan sonra mərtəbələr başlayıb. Birinci mərtəbənin patologu, ikinci mərtəbənin də polu hamısı monolit betondur. Pinəkənin başında görəcəksin qalınlığı. Bax, o qalınlıqda monolit betondur. 20 santı qalınlığında monolit betondur qırqabı. Çox gözəl, çox gözəl. Çox gözəl. Deməli, ev sahibi evimizin, deməli, pləkənin, bax, bu gördüyünü koridorumuz və dam. Hər biri yüksək keyfiyyətlə hazırlanmış beton monolitdir. Burada, hörmətli izləyicilər, yataq otağımız görürük. Yataq otağımız, deməli, 5-4-dədir bura. 4-4, 2 dənə otaqlar 4-4-dədir. Aha, 4-4-də, bu yüzdən çıx.
Dördün dördə gördüyünüz yataq otağıdır, əziz dostlar. Gördüyünüz dördün dördə yataq otağıdır. Super dizaynlə, super dizaynlə hazırlanmış evimizin patoloğunu görürsünüz. Plasmas döyme, cips lepkalardan. Bəli, yəni rəssam işləmə, əl işləməsidir. Yəni paduqa deyil, hər biri tökmə, cipslə işlənmiş paduqalardır. Hörmətli izləyicilər. Keçirik digər yataq otağımıza. Burada eynən dördün dördə. Dördün dördə yataq otağıdır. Bu otağın özəlliyi ondan ibarətdir ki, burada deməli həyətdə koridora çıxır. Yəni ki, buradan çıxıb bax geniş bir plaşatka sizi qarşılayır. Geniş və yüksək keyfiyyətdə hazırlanmış bir plaşatkadır. Sərbəst buradan dostlarınızla, qonaqlarınızla 6-10 nəfər oturub gözəl çay içə bilərsiniz. Manqal qoya bilərsiniz, istədiyiniz istirahəti bax məhz burada. Bax bu gözəl bir geniş. Baxın əziz dostlar, baxın gözəlliyə baxın. Bax burada siz gözəl bir kabab çəkib samovar çayı içə-içə bax bu gözəl təbiətdən zövq ala bilərsiniz. Keçirik hörmətli izləyicilər. Sonuncu otağımıza. Bəli, bəli. Qardaş özü də çox gözəl məlumat verir evimiz haqqında. Çünki hər bir evimizin işində qardaş özü iştirak. Gizli işıq da var. Kravatın yanına vuran da yanır. Hə, gizli işığımız da var. Gizli işığımız da var. Hörmətli izləyicilər. Bu da gizli işıqdır. Gördüyünüz kimi. Super də, yəni bir sözlə super bir hazır mənzil. Hazır bir mənzilə qovuşmaq istəyənlər yalnız və yalnız bizim bu verilişi izlədikdən sonra bizimlə əlaqə saxlayırsınız. 420-81-43 nömrəsi ilə əlaqə saxlayırsınız. Və burada gözəl bir qonaq otağı bizi gözləyir. Qonaq otağımız isə möhtəşəm dizaynlı və genişliyi. Yəqin ki, 6-nın 4-dədir qonaq otağımız. 7-nin 4-də. 7-nin 4-də qonaq otağımızdır, hörmətli izləyicilər. Gördüyünüz yerlər. Bax, burada isə 3 ayna baxır çölə, yəni işıqlanması çox gözəl bir şəkildə. 2 atapneya var qonaq otağımızda. Evimizin Wi-Fi da var. Super bir şəkildə. Həqiqətən, mən ilk dəfədir belə bir gözəl mənzilə rast gəldim. Deməli, evimizin hörmətli izləyicilər olmayan və çatışmayan yeganə qapılarıdır. Ona görə ki, bu qapıları da bilirsiniz, bu dəqiqə çeşid də çeşid qapıları var. Hər zövqə, hər istəkdə. O yüzdən qapılar inşallah ki, yeni, evimizin yeni sahibinin özünün zövqü ilə alınıb quraşdırılacaq. O nöqtəyə nəzərdən qardaşımız evimizə qapılar quraşdırmayıbdır. Bax, bu qədər məlumat verdim evimizlə bağlı. Özü də rayon, şəhərin gözəl yerindədir. Hava limanına yaxındır. Çox gözəl, çox super bir mənzildir. Tələsim, qiyməti isə necədir? 370.000 maya qoymuşam. Bir maya istəyirəm. Bəli, qutsal hər bir şeydə varmızdır. Yox, yox. Etibarnamədir. Yəni, qutsal orada kestirdəyəm. Hə, qutsal yoxdur, etibarnamə iləndir. Hə, etibarnamədir. Bəli. Hörmətli izləyicilər, evimizin, deməli, qardaşımız evimizə qoyduğu 170 min manat xərc qoyub, yəni 170 min manat xərc qoyub və qoyduğu xərci. Səhv danışmıram ki, qardaşım? Yox, bax, bir növrə pom-pom qoyuna, karkas doğulub, bir növrə pom-pom qoyuna tökdü.
bir eğilimi gün öğleden sonra bir eğilimizi 1 metre 20 santim kubik kalkıp ondan sonra mertebeler başlayır. İkinci mertebe splashnoy hamısı yine karkas tokunu polun hamısı monolit betondu. Də görünən işlər də göz qabağında. Qaz var, şıx var, kanalizasiya sistemi var, hər bir şey də. Gir yaşa, bir dənə qapıyı aboy, bir də pola lakvursu yaşa. Bəli, əziz dostlar. Mən torpağı da mən alanda o devirdə ucuz idi. İşte asfalt yoxdur. Görsən darvazanın ağzı asfaltdır. İndi mən olan yerdə orada torpaq 12 mindən aşağı sortu torpaq yoxdur. Amma mən alanda ucuz almışdı. Mən yəni köhnə nə ilə xərc qoymuşam onunla hesab edirəm. Yəni yaşamıramsa kim alır Allah xeyir versin. Şifirdə göz qabağındadır. Ən bahalı şifir almışam. Ən bahalı terapista. Yəni ucuzuna getməmişəm. Bəli, bəli. Həqiqətən. Çok boy değil, ben maya koymaz da. Yani bu makler evi değil. Allah şahitli ki bir balamcanı bu evi özüm için iştirmişim. Ama ben yaşamıram derim. Çoktur kardeşim, çoktur. Ben öyle başa düştüm ki burada 200.000, 220.000 manatdan söhbət gedəcək. Sen demə mən yanılmışam. Çünkü biz özümüz de bu tikintinin içerisindeyik. Özümüz de tikinti evler tikib görürük ki bir evə nə qədər xərc gedir. Yalnız ve yalnız kardeş köhnə ucuz qiymətlə tikdiyi qoyduğu mayanı istəyir. Əlavə qazanc istəmir. İnşallah inanıram ki qısa bir müddətdə müştərisi gələcək və evə, bu gözəl evə, fürsətli evə sahib olacaq. Sonra su da gəlir. Bəli. Su da gəlir. Su da gəlir. Qarajın altında da çən, ki tonluqda çən qoydurmuşam, motor qoydurmuşam ki su yanına. Baxın. Görürsünüz, əziz dostlar, hidrofonun səsi də gəlir. Yani hazır mənzildir. Yani bu mənzilə sadəcə olaraq 3 dənə qapı və aboy biz də istəsəniz çölünə bir qəşəy. Hə, aşağıda da giriş bax bağbaldır. Hər damı kimi istifadə edə bilərsiniz. Hörmətli izləyicilər, boydan boya bütün otaqlara xod var. Mən elə başa düşürəm. Ev sıfırdan cüt daşla tikilir. Sıfırdan düşmanla tikilir. Həyət də genişdir. Yəni rahat. Həyətdə rahat. 4-5 avtomobil. 4-5 dənə avtomobil saxlamaq mümkündür. Həyətdə gözəl 50-60 nəfərli məclis etmək də mümkündür. Yəni gördünüz enin boyunu təxminən 10 metrin. Hər iki tərəfinə keçməyə yer də var. Bəli, evin arxasına keçmək üçün də hər iki tərəfdən yer qoyulubdur. Hörmətli izləyicilər. Hər iki tərəfdə. Bax bu şansı qaçırmayın. Yeni ev almaq istəyənlər. Bax bu ev sizin evdir. Əsl sizin istədiyiniz evi mən Elşan Mustafayev çəkib bax sizlərə göstərdim. Bax bu da evimizin əziz dostlar, yüksək keyfiyyətdə, yüksək keyfiyyətlə hazırlanmış putla işləyən qapısıdır. Sayğacımızı görürsünüz. Və asfalt. Tramvay asfaltı. Yəni düz evdən şəhərimizin mərkəzinə qədər hansı istiqamətdə desəniz asfalt yolla rahat şəkildə gedib öz gözəl Bakı şəhərimizi gəzir gələ bilər. Bax biz göstərdik. Qaz işıq sayğacları da orada. Bəli, qazımız, işığımız, hər bir işimiz. Yəni kommunallarımızdan bağlı heç bir problem yoxdur. Qaz, işıq, su, hamısı yerində. Gözəl, möhtəşəm. Wi-Fi-dir, qeyd elədiyim kimi. Evimizin dört bir tərəfi video kamera ilə təsdiq olunubdur. Yalnız və yalnız gəl elə günü bugündən bu evə sahib ol.